Aktyor Müşfiq Şahverdiyev özünə yeni lüks avtomobil alıb. RTV Titulaz istinadən xəbər verir ki, Müşfiq yeni model hibrid avtomobili ilə görüntülənib. 10HJ400 dövlət qeydiyyat nişanlı avtomobil qara rəngdədir. O sevincini izləyiciləri ilə bölüşüb. Allah xeyir. Yurtda qoydum zərət qabın maşını. Allah xeyir versin. Çox sağ olun. O gün olsun bundan da yüksələrini alasan. Allah xeyir versin. Allah.